Sobchak deyib ki, Kırım bir mənalı şəkildə Ukrayna ərazisidir. Rusiya Kırımı ilhaq etməklə 1373-cü ilin Budapeşt memorandumunu pozub. Həmin sənəddə götürdüyü öhdəliyinə əməl etməyib. Bu məsələdə rəsmi Moskova güzəştə getməlidir. Qeyd edək ki, Sobchakın seçki öncəsi kampaniyasının rəhbəri Rusiyanın ilk prezidenti Boris Yeltsinin seçki marafonunu idarə etmiş İqor Malaşenko olacaq.